Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Prezident icra başçısını işdən çıxardı. Məktəbli formaları ilə bağlı valideynlərə çağırır. Hindistanın Azərbaycanla bağlı planı Bakının şərti açıqlandı. Dəhlizlə bağlı növbəti həmlə prosesə bu ölkədə qoşuldu. Naxçıvana yol belə açılır. Yarım saatlik məsafə üçün Zərdüş Əlzadə. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Tofiq Hüseynoğlu İbrahimov Ağdaş rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. Telegraf.com xəbər verir ki, Prezident İlham Əliyev bu barədə sərəncam imzalayıb. Məktəbə qədər və ümumi təhsil üzrə Dövlət Agentliyi məktəbli formaları ilə bağlı valideynlərə çağırış edib. Telegraf.com xəbər verir ki, bu barədə Dövlət Agentliyinin Ümumi Təhsilin Təşkili Şöbəsinin müdür müavini Nurlan İsmailbəyli jurnalistlərə açıqlamasında deyib. Onun sözlərinə görə, valideynlər məktəbli formaları ilə bağlı təhsil ocaqları ilə əlaqə saxlamalıdırlar. Stat. Xüsusilə, övladı birinci sinifə gedən valideynlər həm Dövlət Agentliyi, həm də məktəblərlə əlaqə saxlaya bilərlər. Statın sonu. Hindistanla Çin siyasi hərbi müstəvidə rəqib olmaqla yanaşı, iqtisadi zəmində də bir-biri ilə yarışır. Araşdırmaya görə, Hindistan illik 8%-lik artım tempini qoruyarsa, 2047-ci ilə qədər 55 trilyon dollarlıq iqtisadiyyata çevrilə bilər. Telegraf.com xəbər verir ki, bu barədə Atlas Araşdırmalar Mərkəzinin təhlilində deyilir. Baş müşavirin sözlərinə görə, hökumətin 2016-cı ildən sonraki addımları inflyasiyanın 2% azalması ilə nəticələnib. Məqalədə qeyd olunur ki, bu rupinin dollara nisbətdə əhəmiyyətli dərəcədə aşağı ucuzlaşmasını göstərir. Stat. İnflyasiyanın əhəmiyyətli dərəcədə aşağı düşməsi səbəbindən valyutanın dəyər itkisi orta göstəricidən xeyli aşağı olacaq. Bu durumda artım tempi 12% ola bilər. Proqnozlara görə 2047-ci ildə ölkəni sadəcə iki iqtisadiyyat, ABŞ və Çin qabaqlayacaq. Hindistanın adam başına düşən gəlirinin 40 min dollar olacağı proqnozlaşdırılır. Hindistan Çin qədər xarici ölkələrə yatırım qoymasa da, müxtəlif ölkələrdə ortaq layihələr reallaşdırır. Hindistanın tanınmış dərman şirkətlərindən biri Ələk İqtisadi Zonasında birgə müəssisə inşa etdirməyi planlaşdırır. İki ölkə arasında ticarət əlaqələri genişlənməkdə davam etsə də, rəsmi Bakı Dehlinin Ermənistana hərbi texnika satmasından narazıdır. Dehli bunu dünya silah bazarında yerini möhkəmlətmək və başqa dövlətlərlə rəqabətdə geri qalmamaqla izah etsə də, Bakı Dehlinin bu siyasətini korrekt etməsini istəyir. Statın sonu. ABŞ-ın növbəti dəfə Azərbaycanla Ermənistan arasında sülh üçün tərəflərin kompromisə getmələrini önə çəkməsi birmənalı qarşılanmır. Burada söhbətin hansısa kompromisdən getdiyini söyləmək çətindir. Bu mərhələ artıq arxada qalıb. Artıq iki ölkənin sərhədləri bəlli olur. Tərəflər öz sərhədlərini qoruyur. Bunu Telegraf.com-a Böyük Quruluş Partiyasının sədri, Milli Məclisin deputatı Fazil Mustafa deyib. Onun fikrincə çox güman ki, AQF tərəflər arasında kompromis dedikdə Zəngəzur dəhlizinin açılması nəzərdə tutur. Ermənistan belə bir addım atsa, bu ciddi kompromis olacaq. Azərbaycanın isə qarşı tərəfə edəcəyi kompromis variant ancaq sülhlə bağlı addım atmaqdan ibarətdir. Partiya sədri hesab edir ki, Azərbaycan dünyada işğalçı dövlət kimi tanınan Ermənistanı öz hüdudlarına qaytarıb. Stat. Eyni zamanda Azərbaycanın başqa bir dövlətin ərazisində gözü yoxdur. Öz torpaqlarını qorumaqdan başqa rəsmi Bakı hansısa bir davranış sərgiləmir. Fazil Mustafaya görə verilən açıqlamalar Ermənistanın dəhliz və kommunikasiya xətləri ilə bağlı mövqeyinin dəyişməsinə yönəlib. Qeyd edək ki, davamlı olaraq Azərbaycanla Ermənistan arasında sülh prosesində müsbət irəliləyişlərin olduğunu açıqlayan ABŞ, tərəflərin mümkün kompromisə getməsi amilini gündəmə gətirmişdi. Azərbaycanın istəyi odur ki, Zəngəzurdan Naxçıvana yol açılsın. Naxçıvanla Azərbaycanın qərb rayonları arasında dəmir yolu və avtomobil yolunun açılması vacibdir. Ermənistan isə buna imkan vermir. Beynəlxalq hüquqa əsaslanan qaydalarla bu yolun açılması mümkündür. 44 kilometrlik bir yol üçün Ermənistanın hansısa qaydalardan danışması məntiqsizdir. Bu sözləri Telegraf.com-a politoloq Zərdüş Əlzadə bildirib. Yarım saatlıq bir yol üçün ağır prosedur qaydalarına ehtiyac yoxdur. Ermənistandan tələb edilən
kompromis, doğru yanaşmaları qəbul etməsi ilə bağlıdır. Sərhəd anlayışını burada əsas götürməklə qarşı tərəfin də fundamental hüquqlarını pozmaq olmaz, deyə söyləyib. Zəngəzur dəhlizi ilə bağlı ABŞ-ın son zamanlar artan fəallığını şərh edən Zərdüşəzadə qeyd edib ki, əslində Zəngəzur dəhlizi və onun ətrafında yaşananlar Amerikanı maraqlandırmamalıdır. Stat. Amerika bu ərazidən 12-15 min kilometr aralıdadır. Orta Asiya ilə əlaqədar onların niyyətinin bu kontekstdə heç bir əhəmiyyəti yoxdur. Sadəcə olaraq bu, ABŞ-ın dünya ağalığı üzərində qurduğu növbət oyundur. Çindən başlayan orta dəhliz artıq reallaşır. Bu da Amerikanı ciddi narahat edir. Ona görə də bu məsələdə Ermənistan düzgün qərar verməlidir. Orta dəhlizin bir hissəsi olacaq 44 kilometrlik Zəngəzur dəhlizi açılmalıdır. Ağ evin digər qorxusu isə Azərbaycanın bu dəhlizi İran üzərindən açmasıdır. Statın sonu. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.